Bircə açıqlamanın əvvəlində də, sonunda da mən anonslar verilir. Gələcəkdə atılacaq adımlarla bağlı. Qeyd olunur ki, sülhə nail olmaq üçün yaxşı imkanlar yaradılıb və bu imkanlardan istifadə etmək lazımdır. Beynəlxalq hüquq normalarının əsasında sülh müqaviləsi imzalanmalıdır və qarşılıqlı etimadın daha da gücləndirilməsi üçün növbəti adımlar atılacaq yaxın zamanlarda və çağırış edilir ki, dünya ictimaiyyəti, beynəlxalq qurumlar da bu adımları dəstəkləsinlər. Burada çox vacib bir məqam ortalığa çıxır. Deməli, tərəflər birbaşa danışıqlar aparıblar. Heç bir vasitəçini cəlb eləməyiblər bu prosesə. Və öz aralarında razıqa gəliblər və indi bunu bütün dünyaya bəyan edirlər. Və dünyaya müraciət edirlər ki, onlar da bu prosesə dəstək versinlər. Əslində qalsa, Azərbaycan tərəfinin mövqeyi həmişə bundan ibarət idi. Azərbaycan prezidenti dəfələrlə müraciət eləmişdi erməni tərəfinə ki, gəlin birbaşa danışıqları aparaq və bəzi yerləri də təşrif eləməşdi, yaxın yerləri. Amma erməni tərəfi inatçılıqla belə bir ideyanı qəbul etmirdi. Və bunu belə izah edirdi ki, Azərbaycan çox güclü tərəfdir və biz onunla tək danışıqlara getsək, yəqin biz öz mövqelərimizi qoruya bilməyəcəyik. Ona görə də ermənilər istəyirdilər ki, onların yanında daimi ya Avropa İttifaqı, ya ABŞ dayansın. Bu dəfə isə onlar artıq Azərbaycanın təklif elədiyi modeli qəbul etdilər və ortalığa çox vacib və müsbət bir nəticə çıxdı. Bəs ermənilərin mövqeyinin dəyişməsinə səbəb olan amillər hansılardır?